Anam, nə ilə bağlı aks edirsiniz, nə ilə bağlıdır? 2017-ci ilin may ayının el əvvəlindən may hadisələri deyirlər, tərtər hadisələri deyirlər, ona görə burada yığılmışıq. Gəlmişik, hara getmişik deyirlər ki, burada general Hikmət Həsənov eləyib, gedin onunla xəbər alın. Bizim uşaqları, bizim balalarımızı işgəncə altında döyüb nə səbəbə öldürdüyünü gəlmişik soruşaq. Bəli. Gəlsin, bizə canım, bizə cavab verək. Nərman qardaş hardadır? Nərman qardaş, indi şərab edir. Deyir ki, onu Hikmət Həsənov eləyib. Buyur, deyin Nərman qardaş. Hansı cəza verirsinizlər? Hansı? Yəni Fatim Nurov cavabımızı çağırmışdı. Səni yox 5 nəfər. Yox, mən əvvəl tək çağırmışdı əvvəl Fatim Nurov. Dedi ki, belə-belə, şosa bələkələrdən məni söhürsünüz, mənə nələyək deyirsiniz. Dedim, mənə ömrü boyuna nələyək danışmamışam, baxa da bilərsən, yoxla. Dedi, xeyir, siz kişiləri demirəm, qadınlar yuva. Ondan biz də tərhanə bacı da bizlə idi, elə. Tərhanələr, lalə. Dedi ki, gedin, dedi, mən dedim, bəs niyə görə bir şey edirsiniz? Dedi, mən dedi, ora gedəndə Hikmət Həsənovla, Zakir Həsənov artıq dedi, uşaqların torbasını tikmişdi. Dedim, mən də onun səs yazıları var. Dedim ki, bəs niyə görə şey elədi? Dedi ki, artıq bizə dedi ki, burdan vaynasını siz aparacaqsınız. Dedi, mən də səhv eləmişəm. Amma dedi, səhvin böyücü olar elə. Səhvlətər səhv olur ki, qəhrəmanlarla doğulanlar döyüb öldürülür. Döyüb öldürülür. Hansı səhvdən gedir söhbət orada? Çıxsın Hikmət Həsənov, bizə cavab versin. Şəxsən ailəm də, balalarım da, mən özüm Ağdam rayonunda olmuşam. Mən balamın... Ermənin cülləsi başımızın üstündən yağırdı. Mən balalarım qorxudan məktəbə gedə bilmirdilər. Cavab versin görə, 21-ci əsrdə. 3 gün orada ac, sus, Allaha and olsun ki, dedi, ağzımızdan bir tikə belə loxma keçməyibdir. 3 gün səngərdə döyüşən oğlanı... Aprel döyüşündə. Bəli. 2016-cı ilin qısa müddətli aprel döyüşündə döyüşən oğlanları niyə öldürdülər? Niyə işgəncə verdirməyə aldılar? Erməni dayıları yox. Bizim evlatlarımızı erməni öldürsəydi, erməni gülləsi dəysəydi, bəlkə təskinlik tapaq bilərdik, səbr eləyə bilərdik. Bizim evlatlarımızı öldürənlərin cəzasını istəyirik, cəzasını verilməyini istəyirik. Mən Cavid tanırdım, mən Qurban tanırdım, mən Ruslan tanırdım. Evimizdə oturub balamıza baxan adamlar olmuşuq. Mən balam 5 il postlarda deyirəm can qoyubdur. 5 il postlarda can qoyubdur. Xahiş edirəm, sizdən xahiş edirəm. Mənim adını çağırmayın. Mən adının verilməyini xahiş edirəm. Bəlkə o da təskinlik tapa bilər. Fuad öldürəndə yaxşı olur, qaydasız, qanunsuz öldürəndə yaxşı olur. Biz ailəmizin adını tələb eləyəndə pis olur. Qanunsuz hərəkəti bir araşdırsınlar, baxınlar, görə biz eləyirik, yoxsa onlar eləyirik. Dünyanın bir səhvə dünyada bir dənə yer göstərilsin, hansısa bir dövlət göstərilsin. Düşməninə güllə atan işgəncə altında öldürülür, bir dövlət göstərsinlər bizə. Bir insan göstərsinlər ki, bax, hansı dövlətdir. Cavan fersinlərimizə heç də cavab vermir. Hikmət Həsənov, Babək Səmədli, Qiyas Abbasov, Temur Məhmədov cavab versin bizə. Mənə deyilə, biz haqq ədələt istəyirik. Biz haqq ədələt istəyirik. Cavab versin bizə, cavab versinlər. Biz bunu yıxışmışız. Biz balalarımızı tələb eləyirik. Biz balalarımızı, evlatlarımızı tələb eləyirik. İki evlat alın. Biz onun evlatlarımızı tələb eləyirik. Hikmət Həsənov! Hikmət Həsənov!
Çaşır! Çaşır! Nə deyib göndərəcəm? Nə?
Mən atamın deyib qatilini gedib mən axtarıb tapacam. Mənim atam o ləs oğlan döyüldü. Niyə görə belə ləyaqsız şəkildə ölməli idi? Xayınlar dərsinə ailələr yığadı. Ay, belə işləyən xayınlar. Niyə ki, niyə ki, xayş edirdi? Niyə görə sarama? Bizim adımızı versinlər. Nə istəyirik ki biz dövlətimizdən? Biz istəmirik, haqqımızı tələb edirik. Qardaş, haqqımızı. Bir Azərbaycanlı qadın üçün, bir ana kimi, iki oğla da anası kimi. Ballarımız haqqını istəyirik. Mobil telefonlarınızı təhvil verəsiniz? Yoxdur, telefonsuz. Yoxdur, mətbuatda, mətbuatda. Siz hər biriniz mətbuatda girəcəyəm, mətbuatda girəcəyəm. Bəli, bəli, qəbul olunur. Yoxlanmasınız, qəbul olunmasınız. Hə, oldu. Kimin qəbulunda? Kimin qəbulunda? Kimə deyim? Babək müəllim. Yox, babək yox. Biz də məlumat verəcək. Bəli, məlumat ya istəmirsə özü çıxsın, bizi burada qarşılasın. Özü bizdən danışsın. Aha, bizi qəbul edəcək. Nə ay rahat olmasın bu uşaq. Bir ara rahat olmayaq. İşgəncəylə. Bugün kəndi görək bu uşaq. Ay qız, gəlin sənə deyəsiniz də yaxşı. İşgəncə mənə çevirir. Mən sizə atın, bura çıxmadım ki sizin mələsiniz. Sizə mənə göndəriblər, mən də buraxış bürosun, buranın rəisiyə. Ona görə ki, mən sizi dedim ki, axı, qəbul olunmasın. Ay, sağ olun, Hikmət Həsənov. Sizlə bura dava-dalaşa gəlmədim. Yox, yox, tamam, biz sizə başa düşürük. Biz sizə başa düşürük. Bizim balalar, anda mətbuatda girəcək biz. Çəkilişlə girəcək içəri. Mətbuat girirsə, mən girirəm. Mətbuat girirsə, girəcək. Amma mətbuata bir dənə dırnaq izi qədər. Bir şey olsa, bir dənə izi qədər.
Qəbul olmasın, narahat olmasın. Elə bir-birinə bizi xanlar vəliyyət göndərir ki, kimlər ki ondan bağlı gəliblər, hamınız qəbul olmasın, narahat olmasın. Olun zəhmət. Biz sumqamızın iləyimiz var, deyirik burada, hamımız kum gəliyoruz. Narahat olmayın, burada buraxış yeri var, sumqalarınızı da qoyulacaq, narahat olmayın. Buyurun, çəkiləşən gələcək içəri, bir çəkiləşən gələcək. Ox, çaldaqları görəndə bilən parçaların, mən balam da yiyin. Çəkiləşən gələcəkdə birdən ola bilər qatlaşdılar qaça. Özücülər, gələn cinayətlərin dövmək layiq deyil, belə posta layiq deyil. Elə adam bu posta layiq deyil. İndi onda dəyəm. Gecə gündüz bizim yuxumuz da yoxdur. Hər gecə düşünürük, balalarımızı fikirləşirik. Balalarımızın balalarını fikirləşirik. Balamız o boyda zulüm çəkib, əziyyət çəkib, ona qiymətləndirməyiblər. Öləndə o boyda 5 il dayanmadan posta işləyibdir. Bir dənə bayrağa layiq öldürünü elə gətirirlər. Bir bayrağa layiq olmayıb mənim balam. O metni elə gətirdilər ki, qanun qayda yoxdur. Bəs niyə? O qədər şlakla, durbalarla vurmuşdular ki, kürək hissəsi var, bizə göstərmədilər. Anaya göstərmədilər ki, ana, nə bilim, dözə bilməyə. Allah, hamısı görmüşdür, iki ayda görmüş, görməyin nə görmüşdür, qardaşlar da görmüşdür. Şəkillərimi gətsin, bizə ama Babə Səmitli gətirdi, meydi verəndə dedi ki, ürək tutması ilə gedirdi, poligonda gedirdi. Sual verdim ona, poligona ürək tutması, ürək xəstəliyi olan insanı yoxlamamış nətər verirsən? Yoxlamamış, yoxlamamış.
O iş üstündə ölübdü, ay oğul, iş üstündə ölübdü mü o? İş üstündə ölübdü, yolda ölməyib, evdə ölməyib, xəstəliyi olmayıbdı. Onu bəs niyə bir bayrağa da olsa layiq bilməyiblər, birisində bir bayraq da olsa, bu boyda zulüm əziyyət, bir günü, onun iki gün, bir ili, iki il sayılan oğlanın üstündə bir dənə bayrağı peş binib salıb gətirməmişdilər. Şərəfsizlər, vicdansızlar. Mənim balamı erməni gülləsdəyəsəydi, mənə bu qədər təsir eləməzdi. Mənim balamı ermənilər öldürsəydi, təskinlik tək tapardım, səbr eləyərdim. İndi deyirəm, heç olmasa bir dənə adın da olsa yüksəsinlər, adın da olsa versinlər. Mən onun adı ilə fərəh duyum, onunla bəlkə təskinlik tapam. Bəlkə onunla balaca səbr eləyəm, mən səbr eləyə bilmirəm, təskinlik tapamıram. Nə gecəm var, nə gündüzüm. Mən balamı axtarım, 2-6 aydır mən balamı yolunu gözləyirəm. Hərbiçilər görəndə mənim ciyarım parçalanır. Girir mətbuat. Mətbuat? Mətbuat icad edir. Yoxda O tür balalarımızı elimizdə yox. Sinəmizə dağlar çəkiblər. Allahdan gecə gündüz bir anılar deyil. Ən əzizləri kimdirsə ondan görsün. Ya Rəbbim, biz Allahdan böyük qüvvə yoxdur. Onlar varına, dövlətinə, xarici milyonlara, ermənilərə aldığı pullara qısqanıblar onlar. Biz Allah'a güvenirik. Ermeni işleyen dolardı, Ermeni işleyen dolardı. Tofik Şahmıradov. Tora sarıflar uşaqlar. Tofik Şahmıradov, benim şekilimi koyup oğluma yazır ki bu ana ayda 20 bin bu zamanda pul xərcləyir. Mən deyirəm, gəmən yox, amma indi Tofik Şahmıradov bilirsiniz nələri çıxıb ortaya? Milyonları, villaları, bir givzaflı gəlinin ayrı altında. Haradalar Tofik Şahmıradov mənim oğluma bağlayacaq. Haradan almış o milyonları? Tofik Şahmıradov bilirsiniz kimdir? Kim ki özü imtihan verir? Girifdir, bunlara 3 bin maaş pulu verməyib, o oğulları yığdılar, qırdılar. Bax, odur, alçaq. Sənlə mən hələ sonra hesablaşırım, Tofik Şahmıradov, görəsə. Səninlə qabaqlaşacaq mən, qoy. Allahına qurban olum, oğlanlara qurban olum. Axtar var, sən o zinakarı qorxuya çıxardır. Çıxardacaqlar sonra. Gözlə, bu döyülən qapı günahsız. Müsib yox, günahsız yerə qalmaq. Xeyli gizirin nə həmdir, neydi ki, qalmayacaq. Öldürsün. Sizin kimi 22 qulluq eləmişdir? 22 il qüsursuz xidmət edib. Aprel döyüşlərində ön xəttdə döyüşən iki oğlanlardan biri olub. Görüşən oğlanların hamısını bax verir. Harada qeyrətli oğullar var məhv elədilər. Allah Allah'ın məhv elədilər. Kemalın oğlu. Neydi onun adı? Kemalın oğlu. Məcid, Məcid. Məcidin səs yasına qulaq asıram ki, deyir ki, Mübariz İbrahimov da xanidir, siz də xanisiniz. Çünki erməniyə güllə atıb bunlar axı. Bizim milli qəhrəmana xain verir bunlar. İndi görün xain kimdir bunlar? Kimi qeyrətlə erməniyə. Kimdir bunlar? Biz Azərbaycanlıyıq. Biz Azərbaycan millətiyik. Bizim qəhrəmanımız Azərbaycan dövlətinə, Azərbaycan xalqına xidmət eləyirdi. Bunlar erməniydi, bunlara güllə atıb aylarını. Ona görə bizim balalarımızı belə elədilər. Erməni aylarına güllə atıb aylarını. Neydi məcliyə? Ermeni tarafından gelen kimse izlemelerimizi çıkart görüntüleri bize. Cüda atan oğlanlarımızın şarlardan çıkarış ver. Şahidinin çıkarış ver. Gece kameralar çıkarış ver. Cihazlarına sermeyirsen ki burada otururuk yere var izleyirik. Hani seni çıkart ortaya. Mən deyirəm, bax, mən deyirəm, mənim oğluma bir cəfa izlədir, sərf adımını bana göstər. Mən oğul deyirəm, amma siz xainsiz oğlaşlar. Siz qüsursuz xidmət eləyənləri mənim.
vermək belədiniz. Bir sərhədi nə günə qoymuşsunuz? Büyünləriniz evimizdə ota bilmirik. Etibar eləmirik biz sizə. Artıq biz sizə etibar eləmirik. Sərhəd yersiz qalıb. İki elini almışım ki. İki el bizə deyirlər ki, gedin mülkü məhkəmələrə verin. Məhkəmələrin... Niyə verin mülkü məhkəmələrə? Deyən də, Babəs Səlifdir, deyir ki, gedin mənə davalardan saldır ki, gedin mülkü məhkəməyə verin. Niyə? Çünki mülkü məhkəmədə sənə artıq alınıya verin. Balalarımız neçə illərdir vətənə, torpağa xidmət eləyirdi. Axırda özləri öldürüb, onu öldürənlərə də 2-3 il iş veriblər. Şərəfsizlər bizi dansızlar, pula satırmışlar. Hamçı bilən balam pula satırlar. Balalarımız çox sil biliblər, hamçı balalarımızı el eləyiblər. Uçuq evdə oturuz balalarımız bizim. Qanun, suz iş görüblər. Mən çəkmirəm. Mən heç bir hərbiçi götürmürəm. Hökumət öldürür mən balamı. Mən yayımı dayandırmaq məcburiyyətindəyəm. Çünki indi mənim telefonuma əlimə alacaqlar və post patrol da çağırıblar. Mən yayımı dayandırıram, kadr sizdə qalsın. Niyə? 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 Niyə
Gedir mi yayım? Tofta. Ana oldu sağa gider mi? Gedir mi yayım? Tofta. Post patrol gel, buna gel derim. Post patrol gel. Bizce durgu ölse veterinere gel. Yazık kalktı. Ha kızlarımın getirin de buna. Buraya da dur hadi. Buraya da dur. Buraya da verin buna. Yaşı. Ya ben az iç. Boğazın gelir. Yaz iç. Yaz iç. Yaxşı. Nasıl? Allah bu günə qoysun. Yavaş, az vur, az vur. Sonra xəstələnəcəkdir. Allah sizi o günə qoysun. Amin. Allah sizi o günə qoysun. Bizə köhnə olsun, sizə təzə olsun. Amin. Amin. Kimin valideynidir? Allah heç haqqa nasibin. Allah heç haqqına haqqa verməsin. Amin. Hamısı bunları biliyorlar var. Arxası var, dayanı var. Bizim də Allahımız var. Bizim də Allahımız var. Amin ya Rəbbim. Amin. Allah haqqına haqqa vermə Allah. Amin. Çıxsın da qarşıda çıxsın. Biz getirdik hətəliyə. Bu işi hətəliyə getirdik. Biz getirdik hətəliyə. Şimdi Ay qa, ay qardaş. Vallahi oğlum, mən 2 il 6 aydır mən deyirəm. Amma bura tərbi isə, siz yaxşı bilirsiniz. Biz tələb edirik. Bu təkcə bizim üçün yox, sizin üçün yox. Ümumiyyətlə, bu ölkənin təhlükəsizliyi ilə bağlı, sərhədimizin təhlükəsizliyi ilə düşmənlərin təhlükəsizliyi ilə bağlı bir də xahiş edirəm. Yəni bu məsələni burada olmaz. Burada bu hərbi hissəni çəkmək olmaz. Yaxşı, bizim uşaqlarımız iş üstündə yavrum deyirəm. Mən yığışlarım nərim yayma. Bizi Hikmət Həsənovun özü qəbul edir. Hikmət Həsənov qəbul edir. Sizin tələbinizlə, sizin hal-hazırda elədiyiniz hərəkətlər tam tərs mütənasibdir. Mən sizə deyirəm ki, hərbi hissənin qarşısında, hərbi hissəni çəkmək, hərbi hissəni, bir dəqiqə xahiş edirəm də sizə, hərbi hissəni yayımlamaq, bu olmaz, tanım. Hərbi hissəni qarşısında. Bizim ailəmizi oğluyla parıq gedir. Eşit, mənim başı kəsirlər. Mən yayın dəndirəm. Mən də hərbi jurnalistlərim. Xahiş edirəm.
Buyurun. Sizə deyirəm ki, bax məsləhətlərdə olun. Hərbi hissənə qarşısında çəkilmək, hərbi hissəni yayınlamaq bu qanun olmaz. Qanun müvafiq qaydədə tədbir görəcəyik. Xahiş edirəm sizdən. Mən yayımı dağılaşdım. Mən azla görsəm, valideyn onları nə orada? Bu mənim peşəm lazım. Sənin peşin hərbi sənin yaxın olmaz. Bu mənim peşəmdir. Sənin peşin bu olmaz. Mən informasiya əldə edəm Əliya. Dersinlər, bax, bir dəqiqə, xanımlar, bir dəqiqə. Ay, yolda, istəyir əliyə. Hərbi sənin. Dərsdən, bax, sən balanı olsaydı, sən hərəkət elədin kimi ağrıdın. Qanun tutun, qanun gəlirin. Bu da bir sən nədir? Mənim anamı kim? Kəşəyləri çəkir, hər bir şey. Sən gir, sən gir. Heç kim getməyəcək. Biz oturacaq. Olsa oradan dayanılır, mən o valideynə gətirir, xahiş edirəm. Mən deyirəm ki, yani orada hərbi hissənin qarşısında olmaz. Kes tut ora. Olsa orduna görür, nə fərqi var? Yox, fərqi çoxdur. Heç bir fərqi olmaz. Heç bir fərqi də yoxdur. Kes tut ora zəhmət olmasa. Gəlin bura. Gəlin bura, onları görə bilərəm. Tut ora zəhmət olmasa. Ən birinci qanunsuzluq sizə elədir ki, siz mənə özünüzü təqdim eləmək. Ən birinci qanunsuzluq müamiləm alın əfatındır. Siz mənə ən birinci qanunsuzluq sizə elədir ki, siz özünüzü mənə təqdim eləmədiniz. Yox, yox, yox. Tamamilə qanunsuzluq. Xeyr, tamamilə qanunsuzluq. Zor təqdim eləmirik, sizi təqdim eləmirik. Yox, siz mənə onu elə deyirsiniz ki, eləməsiniz, nə bir güzəşim edirsiniz. Orada mən qeyri-etik hərəkət yoxdur. Xahiş edirəm, gəl burun, qolları dəvət edirəm. İşlərim burada görsünlər, tələbim etsin, yeməsini görə bilər. Gəlin bura. Qalım odayım, mən dəvət edirəm. Yox, dəvət edirəm bura, ora gəlin. Yox, mən yayımı dayandıra bilmərəm. Olsa orada heç kez gəlməyəcək bura, sən deyən burada. Mən olsa yaxınlaşdıram, götürürəm kadrımı. Yəni bir başqa cinayət məcəlləsinin özü pozur qanunları. Sən ged ora, o zaman qəbul edəndə mətbuatsız yoxdan girməsin içəri. Sən ged ora, sən seçimdən bir şey eləmişsən.
Məndə yer az deyil. Ev yox, sən denən ki, mətbuatsız olsa... Mən yox, mən səni burada qoyamam. Gedə get, nahat olma. Məlim, təhlükəsən məlim. Nahatın.